أعوذ بالله السميع العليم من الشيطان الرجيم بسم الله الرحمن الرحيم القول مني في جميع الأشياء قول آر الرسول عليهم السلام فيما أسروا وما أعلنوا وفيما بلغني عنهم وفيما لم يبلغني الحمد لله رب العالمين وصلى الله على خير الخلق أجمعين سيدنا محمد اللهم صل على محمد وآل محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على قتلتهم وأعدائهم أجمعين إلى قيام يوم الدين آمين أما بعد فبسم الله وبالله وبذكر ولي الله اللهم كن لوليك حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين اللهم عجل لوليك الفرج قال الله تبارك وتعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم إنهم يرونه بعيدا ونراه قريبا صدق الله العلي العظيم Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Söhbet bundan ibarətdir ki, hadsaley bugün müəyyən səbəbdən olmadı, bağışlayarız inşallah. Hadsaleyin özünün və ailəsinin selamatçılığına selavat edəyəliyik. Allahümme salli ala Muhammed Mövzumuz, mümin hər gün İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhurunu gözləyir və fərəci gözləmək ən böyük rahatlıqlardan biridir. Mənimlə İmam Sahibəzzaman Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhurunun yaxınlığı və yaxud uzaq bəyid olması mövzusunda bir şəxs arasında söhbətim oldu. Ona görə də bu mövzuda onunla əvvəlcə ki, həmən şəxslə ki, danışdı bu barədə, ağanın zuhuru yaxındır ya uzaqdır. Ona görə də bu mövzuya onunla başlamazdan əvvəlcə rivayətlərin nəqli zəncirini və onların mənbəsini müzakirə etmək oldu əvvəla. Sonra hədislərin oxşarlığı və bənzərlərinin keçmişdə baş verdiyini müzakirə etməyə başladıq. Ki, hətmi və yaxud qeyri əlamətlər barədə. Sonra həmən şəxs belə bir iradla sual verməyə başladı ki, sizdən əvvəl bir çox şəxslər də, həmçinin şiyyə alimləri də əlamətlər barədə şübhə edirdilər ki, belə bir şey deyirdi. Və onların hamısı elə bilirdi ki, bu zahiri vaxtdır və bu 100 illər bundan əvvəldir. O hətta ki, onunla görüşməyə hazırlaşır və tələbə və şagirdlərini bu işə dəvət edirlər. İradı bu cürünə gətirir. Sonra onların səhvi aydın oldu, ona görə də özümüzü eyni səhvə salmaq istəmirik. Yəni, zuhura hələ çox var. Vaxt təyin etməkdən gedmir mövzu. Sadəcə yaxın və yaxud uzaq olmağı barədədir. Ev əhlinin, əhl-i beyt əleyhümussalamın mədəniyyətindən, rivayətlərindən heç bir məlumat olmayan bu yazıq şəxs, ki, mənlə danışam, zuhura inamın möminin əlamətlərindən olduğunu yəqin ki, bilmirdi. Necə ki, xütbəyə başlamamışdan da əvvəl xütbədə qeyd elədim ki, Allah mütəal buyurur, İnnəhum yərəvnəhu bəidə və narahu qaribə. Onlar onu uzaq görər, biz isə yaxın görürük. Ki, təfsirlərə diqqət yetirsək, bu bizim dualarımızda, həmçinin rivayətlərdə və ziyarətnamələrdə də gəlir ki, İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərif barəsindədir.
Əhl-i Beytin mədəniyyəti bu cür nə olub ki, zuhur yaxındır, nəinki uzaq. Bütün salih və elmli alimlərimizin rəftarı yaxınlaşan zuhura iman gətirmək və fərəcin tezliyinin xəbərini təbliğ etmək olub. Ki, şiyyə əqidəsi bu cür nədir ki, zuhur yaxındır. Vaxt təyin edilmir ki, filan vaxt zuhur eləyəcək. Sadəcə zuhur uzaqdır, yoxsa yaxındır. Bəhs bundadır. Bu, Peyğəmbər ailəsinin sünnəsinə və həyatına uyğundur. Hansı ki, onlar da fərəci gözləyir və öz şiyyələrinə İmam Mehdi Əccəlallahu Teala Fərəcəhu Şərifin tezliklə zuhuru ilə bağlı müjdələr verirlər. Necə ki, İmam Sadıq əleyhissəlam buyurmuşdur. Yəvmun Neyruz huvəl yəvmun ləzi yəzharu fihi mehdiyyuna əhləl beyt. Əccəlallahu Teala Fərəcəhu Şərif. Novruz günü, Novruz bayramı günü İmam Mehdi Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhur etmə günlərindən biridir. İmam Sadıq əleyhissəlam buyurur. Və yuzafiruhu Allahu Teala bid-Dəccal. Həmən gün Dəccal xaric olacaq və İmam Mehdi Əccəlallahu Teala Fərəcəhu Şərif müzəffər olacaq onun üzərində. Yəni ona qələbə çalacaq. İmam Sadıq əleyhissəlam buyurur. Fəyəşlibuhu alə künasil kufə və onu kufənin ağacında çarmıxa çəkəcək. Və mə min yevmin neyruz illə və nəhnu nətəvəttəu fihil fərac. Elə bir Novruz günü yoxdur ki, biz fərəci gözləməyik. Hədis İsbatul Hudadı gəlir Biharul Ənvarda, Mizanul Hikmə, Əvaliul Lai və bir neçə mənbələrdə gəlir. Qiyamət gününə qədər olub və olacaqlardan xəbərdar olan və hər şeydən xəbərdar olan İmam Sadıq əleyhissəlam buyurur ki, hər Novruzda biz onun fərəcini gözləyirik. Hər gün və hətta qeyb vaxtından əvvəl buna görə də Qur'an-ı Kerim və ev əhlinin, Əhl-i Beyt əleyhümussəlamın vurğuladığı mədəniyyətdən zuhur və fərəci gözləməyin möminin xüsusiyyəti olduğu açıq aşikar görsənir. Bu bir mədəniyyətdir. İmamların hədisindən belə bir nəticəyə gəlirik ki, ümid etdiyinizdən daha çox ümid etmədiyiniz şeylərə ümidli olun. Bir daha oxuyuram. Ümid etdiyinizdən daha çox ümid etmədiyiniz şeylərə ümidli olun. Ki, Əhl-i Beytin hədislərindən bu anlaşılır. Hədisə diqqət yetirək, İmam Sadıq əleyhissəlamdan rəvayət olunmuş hədisdə buyurulur ki, bəzi əshabına belə buyurub İmam Sadıq əleyhissəlam. Naümid olduğun şeyə, ümidvar olduğun şeydən daha çox ümid bəslə. Çünki Musa ibn İmran, ələ nəbiyyinə və aləhi və aleyhissəlam, ailəsi üçün od əldə etməyə getdi Musa Peyğəmbər. Onlara tərəf qayıtdıqda, ailəsinə tərəf qayıtdıqda isə rəsul və nəbi idi, Peyğəmbər idi. Allah Muteal öz bəndəsi və Peyğəmbərinin işini bir gecədə həll etdi. Allah Teala imamların 12-ci olan qiyamçını Əccəlallahu Teala Fərəcəhu Şərif ilə də bax bu cür edəcək. Allah onun işini bir gecədə həll edəcəkdir. Necə ki, Peyğəmbəri olan Musanın işini bir gecədə həll etmişdir. Allah onu heyrət və qeyb dövründən qurtuluş nuru və zuhura doğru çıxaracaqdır. Kəmalüddin, cild 1, səhifə 147. Bu, İmam əleyhissəlam tərəfindən heç vaxt laqeyd yanaşmamağımız əmr edilən gözləmə, intizar çəkmə mədəniyyətidir. Yəni, insan hər daim zuhurun intizarında olmalıdır, onu yaxın bilməlidir. Bəs bu səbəbdən də bizə əlamətlər, yəni zuhurun əlamətləri bizlərə rəvayətlər vasitəsilə gəlib yetişmişdir məsum imamlarda. O əlamətlərin arasında şərəfli görüşü, yəni şərəfli zuhuru aydın göstərən qaçılmaz xüsusi hətmə əlamətlər də var. Və həmçinin o əlamətlərin arasında ümumi əlamətlər də var. Qeyri hətmə əlamətlər. Hətmi, yəni mütləq olacaq. Sözsüz ki, kitablara nəzər salsaq qeybət kitablarına, İmam əleyhissəlam buyurur ki, o hətmə əlamətlərdə də bəda baş verə bilər. Əgər qiyamət günündən bir gün qalmış olsa belə,
Allah mütəal həmən günü o qədər uzadar ki, imam zuhur eləsin. Əlamətlərin bu cür fərqi, yəni hətmi və ümumi olmasının səbəbi bəlkə də şiələrin qəlblərində daima əsrlər və zamanlar boyu gözləmə, intizar çəkmə məsələsini canlandırmaq və onlar, yəni insanlar, bunu heç vaxt diqqətdən kənarda qoymasın və laqeyd yanaşmasın deyədir. Bəlkə də bu əlamətlər bunun üçündür. Çünki qeyri-hətmə əlamətlərdə bəda sözsüz ki, baş verə bilər, yəni olmaya bilər. İmam əleyhissalam buyurur ki, hətmə əlamətlərdə də ola bilər bəda. Bir dənə bəda yalnızca zuhurda ola bilməz. Ki, o vəd verilmə mütləqdir. İnsanlar öz dövrünün imamını, İmam Məhdi əcəlallahu teala fəracəhu şərifi görməməzliyə gəldiklərində və onu unutduqlarında onlara imamlarını xatırladan, oyadan və öz imamlarının zuhuruna hazırlaşmağa çağıran və o zuhuru yada salan bir əlamət gəlir ki, onları qəflətdən ayıltsın. Əgər bu olmasaydı, insanlar rahatlıqdan ümidlərini kəsər və diqqətlərini dünyaya cəmləyir, onu yaxınlaşdırmaqla məşğul olardılar. Öz dünyalarını özlərinə yaxınlaşdırıb və yaxşılaşdırardılar və axirətlərini unudub məhv olardılar. Sözümüzün ən bariz nümunələrindən biridir ki, oxuyacağım bu hədis. Əli ibn Yəqdinin belə dediyi rəvayət olunur. Əbülhəsən əleyhissələm mənə dedi, Ey Əli, şiələr 200 ildir arzular və ümidlərlə tərbiyə edilirlər. Biz onları, İmam əleyhissələm buyurur ki, 200 ildir arzu və ümidlərlə tərbiyə edirik. Ravi deyir, Yəqdin öz oğlu Əli ibn Yəqdinə dedi, Görəsən, nə üçün bizə deyildiyi, sonra da baş verdi? Bizə deyildiyi, hansısa bir əlamətdir ki, indi ardı gələcək. Və o da baş verdi. Lakin sizə deyildi, amma baş vermədi. Məqsədində Bəni Abbasın işini nəzərdə tuturdu, birinci baş vermədən. Əli ona dedi, sizə də, bizə də deyilən bir məxrəcdən deyilib. Yəni, imamdan gəlib. Lakin sizə deyilənin vaxtı çatdı, yəni Bəni Abbas məsələsi vaxtı yetişdi və baş verdi. Onun barəsində sizə dəqiq məlumat verilmişdi və necə dəyişilmədisə də elə də oldu. Necə deyilmişdisə elə də oldu. Bizim işimizin isə vaxtı çatmayıb, yəni zuhur məsələsi. Buna görə də ümid və arzulardan yapışmışıq. Əgər bizə deyilsəydi ki, bu iş yalnız 200 il və ya 300 il bundan sonra baş verəcək zuhur məsələsi əgər deyilsəydi, o zaman qəlblər qəsavət bağlayar, cəmaatın çoxu İslamdan dönərdi. Lakin insanların qəlblərini elə ələ almaqdan və fərəcin yaxın olduğunu bildirməkdən ötürü deyiblər ki, məsum imamlar, tezliklə baş verəcək. Yaxınlarda baş verəcək. Yəni, bu cür ümid veriblər öz şiyələrinə. Ki, yaxın bilsinlər zuhuru və əməllərinə diqqət yetirsinlər. Hədis qeybət kitablarında gəlir Şeyx Tusi və Şeyx Numani və həmçinin Kafi kitabında gəlir. Odur ki, Əhl-i Beyt mədəniyyətində gözləmə ən böyük əməllərdən və Allaha ən yaxın olan əməllərdəndir. Allaha insanı yaxınlaşdıran ən yaxın əməllərdəndir. Necə ki, Xisal kitabında gəlir ki, hədis çox uzundur. Həzrət Əmir əleyhissalam öz səhabələrinə bir məclisdə müsəlmanın dini və dünyasına fayda verən 400 xislət öyrədir, 400 xislət gətirir. Və onlardan biri də budur. İntizarul fərac, intazirul fərəcə, Fərəci gözləyin və la tayəsu min ruhillah. Allahın mərhəmətindən məyus olmayın. Fa inna ahabbal a'mal ila Allah azza ve celle intizarul fərac ma da və ma alayhil mu'min. Çünki Allah yanında ən sevimli əməllərdən biri mömin bəndənin etiqad etdiyi fərəci gözləməkdir. Bu xüsusiyyəti İmam əleyhissalam, Həzrət Əmir əleyhissalam o 400 xüsusiyyətin, xislətin içərisində gətirir ki, bir müsəlmana dinində və dünyasında fayda verəcək.
Həmçinin İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərifin Əli İbn Hüseyn İbn Babəvəh Əl-Qummiyyə yazdığı yazılar arasında da bu ibarələrin şahidi oluruq. Çox eşidiləsi məsələdir. Babəvəh Qummiyyə Həzrəti İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərif özü məktubu yazır. Ki İmam Əleyhisselam buyurur. Ətəsəmtu bihəblilləh. Allahın ipindən bərk yapışdı. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Vəlhamdülillahi Rabbil aləmin. Bütün həmdlər aləmlərin Rəbbi olan Allaha məxsusdur. Vəl-aqibətu lil-muttəqin. Gözəl aqibət təqvalılar üçündür, müttəqilər üçündür. Vəl-cənnətu lil-muvahhidin. Vən-naru lil-mulhidin. Cənnət tohid əhli üçündür, müvahhidlər üçündür. Cəhənnəm isə inkarçılar üçündür. Allahın təkliyini qəbul etməyənlər üçündür. Və la udvana illa aləz-zalimin. Düşmənçilik yalnız zalimlərə qarşıdır. Və la ilaha illallah əhsanul xaliqin. Allahdan başqa ilah yoxdur, o ən gözəl yaradandır. Və salatu alə xeyri xalqihi Muhammed və itratihi tahirin. Salavat olsun yaradılışın ən xeyirlisinə, xeyirlilərinə, Peyğəmbər və onun pak mütəhhər itrətinə, əhl-i beytinə. Və Şeyx Qummiyyə, Babəvəh Əl-Qummiyyə belə buyurur İmam Əleyhissəlam. Aleykə bis-sabr, sənə səbri tövsiyə edirəm. Və intizaril fərac, və fərəci gözləməkdir. Qalən Nəbi sallallahu aleyhi və ali, necə ki Allah Rəsulü buyurub, Əfvdəlül əmali ümməti, ümmətimin ən fəzilətli əməli, intizarul fərac, fərəcin intizarını çəkməkdir. Və la yəzalü şiətuna fi huzni hətta yəzhara vələdi. Və Peyğəmbər buyurub ki, şiyələrindən hüzün aradan getməyəcək o zamana qədər ki, imam zuhur etməyənə qədər. Hüzün onlardan götürülməyəcək. Əlləzi bəşşara bihin nəbi yəmləu lərda qıstan və adilən kəmə muliyyət cəvran və zulmə. Hansı ki, Peyğəmbər muştuluq vermişdir ki, yer kürəsini ədalətlə dolduracaq, necə ki, ədalətsizliklə dolduğu halda onu ədalətlə bərqərar edəcək. Fəsbir, ya şeyxi, ya Əbəl Həsən, Əli. Ey Əbəl Həsən, Əli, ey şeyxim, İmam Əleyhisselam bu cür yazır məktubunda. Səbr et. Və əmur cəmi əşiyyəti biz sabır. Və bütün şiyyələrimə səbr etməyi əmr et. وَإِنَّ الْأَرْضَ لِلَّهِ يُورِثُهَا مَنْ يَشَاءُ مِنْ عِبَادِهِ Yer Allahındır və istədiyi bəndələrini orada varis qərar verir. وَالْاَقِبَةُ لِلْمُتَّقِينَ وَالسَّلَامُ عَلَيْكَ وَعَلَى جَمِيءِ شِيَتِنَا وَرَحْمَتُ اللَّهِ وَبَرَكَاتُهُ Gözəl aqibət təqvalılarındır. Sənə və bütün şiyələrimizə Allahın salamı və bərəkəti və rəhməti olsun. Qəbul eləmək lazımdır da salamla. Peyğəmbər Ali Peyğəmbərə salavat edirəm. Allahumma salli ala Muhammad wa ali Muhammad. Əl-Mənaqib kitabında gəlmişdir. Müstədrəki Səfinətül Biharda da gəlir. Bayaq qeyd etdiyimiz Həzrət Əmir əleyhissəlamın ki, müsəlman üçün 400 xislət ki qeyd eləyir dünyada və ahirəti üçün, dinində və dünyada onlardan digər bir xisləti də budur ki, İmam əleyhissəlam buyurur. Əl-əxizu bi əmrina mə'nə qədən fi həzirətil qudus. Bizim əmrimizə, məsələmizə əməl edən şəxs sabah bizimlə birgə cənnətdədir. Vəl-muntaziru li əmrina kəl-mütəşəhhiti bidəmihi fi səbilillah. Bizim məsələmizi gözləyən şəxs İsə Allah yolunda qanına qəltan olmuş kimidir. Şəhadətdir yəni. Necə ki, Peyğəmbər buyurub, Əfdəlül əmal intizarul fərac.
ən fəzilətli əməl fərəcin intizarında olmaqdır. Quranda 6 yerdə intizar məsələsinə açıq-aşkar qeyd olunmuşdur. 1. Ənam surəsi 158. Qul intaziru innə muntazirun. De. Gözləyin, biz də gözləyənlərdənik. 2. Ərəf 71. Fəntəziru inni məəkum minəl muntazirin. Gözləyin, həqiqətən mən də sizinlə birlikdə gözləyənlərdənəm. 3. Yunus surəsi ayə 20. Fəqul innəməl qaybu lilləh. De. Qeyb yalnız Allaha məxsusdur. Fəntəziru inni məəkum minəl muntazirin. Gözləyin, həqiqətən mən də sizinlə birlikdə gözləyənlərdənəm. 4. Yunus surəsi 102. ayə. Qul fəntəziru inni məəkum minəl muntazirin. De. Gözləyin, mən də sizinlə birlikdə gözləyənlərdənəm. 5. Hud surəsi 122. ayə. Vəntəziru innə muntazirun. Gözləyin, biz də müntəzirlərdənik, gözləyənlərdənik. 6. Səcdə surəsi 30. ayə. Fə'rid ənhum vəntəzir innəhum muntazirun. De. Ərz elə onlara ki, gözləyin, onlar müntəzirlərdir. Onlar gözləyənlərdir. İmam Sadıq əleyhissəlamdan bir hədis gəlir ki, Feyz ibn Muxtar ondan rəvayət edir ki, Qal səmi'tu əbə əbdilləh sələvatullah əleyh yəbul. İmam Sadıq əleyhissəlamdan eşitdim ki, belə buyurur. Mən matə minkum və huvə muntazirun lihadəl əmr. Sizlərdən hər kimsə bu işi, intizarını çəkən halda dünyadan köçərsə, dünyasını dəyişərsə, kəman huvə məəl məhdi fi fustatihi, əcəlallahu teala fərəcəhuşəl. Sanki o, İmam Məhdi əleyhissəlamın xeyməsində onunla bir yerdə olan şəxs kimidir. Qala, summa məkəsə hunəyətən. Sonra İmam əleyhissəlam biraz duruxdu, dayandı. Summa qal, sonra belə buyurdu. La, xeyr, o cür nə deyil? Xeymədə bir yerdə olan kimi deyil. Bəlkə kəmən qarə məəhu bi seyfihi. Xeyr, o cür nə deyil? Xeymədə bir yerdə olan kimi deyil. Bəlkə bu cürdür ki, onunla döyüş meydanında döyüşən kimidir qılıncla. Onun dəstəsində döyüşənin savabı kimidir. Summa qal, la vallahi illə kəmən ustuşhidə məə rasulillah sallallahu aleyhi və aleyh. Xeyr, o cür nə də deyil. And olsun Allaha ki, Allah Rasulü ilə birlikdə şəhid olanın savabı qədərdir. İntizar çəkməyin savabı. Kemaluddin də gəlir. Ən Əbi Bəsir qal. Əbu Bəsirdəndir ki, buyurur. Qultu li Əbi Əbdilləh sələvatullah əleyh cüiltu fidək. Mətəl fərac. İmam Sadıq əleyhissəlamdan soruşdum ki, fəda olum sənə. Fərəc hə vaxtdır? Fəqal, ya Əbə Abəsir, və əntə min mən yuridu dünya. İmam əleyhissəlam buyurdu, ey Əbu Bəsir, sən də dünyanı istəyənlərdənsən, dünyaya həris olanlardansan. Mən ərəfə həzəl əmr fəqad furricə ənhu bi intizarihi. Kim bu işi tanıyarsa, intizar çəkdiyinə görə fərəcə nail olmuşdur. Yəni, artıq qurtulmuşdur. Artıq rahatlıq fərəc ona yetişmişdir. Qeybəti Numanidə gəlir. Bəs oxuduğumuz bu hədislərdən başa düşürük ki, Peyğəmbər ailəsinin qiyamçısının fərəcini gözləmək ev əhlinin mədəniyyətinin dərinliklərindəndir. Yəni, dərin bir mədəniyyətdir, intizar mədəniyyəti. Və Allah yanında ən gözəl və ən böyük əməllərdəndir. Burada ağıl və məntiq deyir ki, bunları başa düşdükdən sonra, fəhm etdikdən sonra, əgər gözləyirsənsə, gözlədiyin insanın gələcəyinə əmin olmalısan. Yəqinliyin olmalıdır. Əks təqdirdə həqiqətən gözləyənlərdən sayılmazsan. Gərək yəqinin olsun ki, gələcək. Gözləmə günlərində güvənmədiyin birinin gəlməsini gözləmək əqil sahibinin işi deyil. Buna görə də şiənin qəlbində
Məhdinin əccalallahu teala faracahu şərifin zuhurunun əminliyi gözləməyin zəruriyyətlərindən olmalıdır. Ki, əmin olmalıdır ki, gələcək. Bu da həmçinin ev əhlinin mədəniyyətinin dərinliklərindəndir. İmam Sadıq əleyhissəlamdan belə buyurduğu nəql edilir. Əgər bir gün səhəri açıb gecəyə çıxdın, lakin bu gün ərzində Peyğəmbər ailəsindən olan bir imamı görmədinsə, o zaman daha əvvəl sevdiyini sev, daha əvvəl nifrət etdiyinə nifrət et, daha əvvəl dostluq bəslədiyinə dostluq bəslə və səhər axşam fərəcin intizarında ol. Həmçinin Müfəzzəl İbn Ömər İmam Sadıq əleyhissəlamdan nəql edir. Bəndələrin Allaha ən yaxın olduqları və Allahın da onlardan ən çox razı olduğu vaxt o vaxtdır ki, o zaman onlar izzət və cəlal sahibi olan Allahın höccətini itirəcəklər, qeybə çəkiləcək və onlara görünməyəcək və onlar da onun yerini bilməyəcəklər. Lakin onlar bu vəziyyətdə biləcəklər ki, adı uca olan Allahın höcəti aradan getməyib və verdiyi vəd puç olmayıb, Allahın verdiyi vəd. Bu baş verəndə səhər axşam fərəci gözləyin. Yəni, bu hədislərdən anlaşılır ki, həqiqətən fərəc yaxındır və insan hər daim fərəcin, zuhurun bu saat baş verər, indi baş verər, bu kimi halda olmalıdır. Fərəcin intizarında hər daim ona hazır şəkildə olmalıdır. Nəinki uzaqdır, bu il olmayacaq falan, bu kimi məsələlərlə yox. Əhl-i beyt sirəsi bizə bunu çatdırır. Hədisin ardıca İmam Əleyhissəlam buyurur, bu baş verəndə səhər axşam fərəzi gözləyir. Həqiqətən də Allahın düşmənlərinə ən çox qəzəb etdiyi vaxt o vaxtdır ki, Allahın höccətini itirərlər və o onlar üçün aşikar olmaz. Allah Taala öz əzəli elmi ilə bilmişdir ki, onun dostları şübhəyə düşməyəcəklər. İmam tanıyanlar, imamın şiyyəsi şübhəyə düşməyəcək bu məsələdə. Əgər bilsəydi ki, şübhəyə düşəcəklər, o zaman bir göz qırpımı olsun belə öz höccətini onlardan gizlətməzdi. Bu Allahın qəzəbi, yəni Allahın qəzəbi yalnız ən şər insanlar üçün olacaq. Bu hədis Qeybət-i Numanidə gəlir, ardıcan Şeyx Numaninin özü qısa izah verir şərhə. Ki şərh bu cür nədir ki, bu bir səna, bu hədisə bu cür nə şərh gətirir ki, bu sözlər bir səna və tərifdir, mədhdir. Ki İmam Sadıq əleyhissəlam onu qeyb dövründə yaşayan möminlər üçün buyurub bu hədisdə olan xüsusiyyətləri. Allahın onlardan ən çox razı olduğu vaxt o vaxtdır ki, o zaman onlar Allah Taalanın höccətini itirəcəklər ibarəsi ki var. O onlara görünməyəcək, onlar da onun yerini bilməyəcəklər. Lakin buna baxmayaraq, onlar Allahın höccətinin aradan getmədiyini biləcəklər. Həmçinin İmam əleyhissəlam onların barəsində şübhə etməzlər buyurdu. Əgər Allah bilsəydi ki, bir an belə şübhəyə düşəcəklər, möminlər, o zaman bir göz qırpımı olsa belə öz höccətini onlardan gizlətməzdi deyə buyurması bir tərifdir möminlər üçün. Şeyx Numani bu cür izah gətirir. Vardizan buyurur ki, haqq ilə Allaha həmd olsun ki, bizi yəqin əhlindən qərar verib. Şək şübhəyə düşənlərdən işıqlı yolu qoyub zülmətlərə, qaranlıqlara, körlük və həlakətlərə aparan yolla gedənlərdən qərar verməyib. Həmd olsun Allaha. Qeybət-i Numani, cild 1 səhifə 142. Bəs belə başa düşürük ki, ev əhlinin bizi hər gün səhər və axşam İmam Məhdi Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhurunu gözləmək üçün səsləyir. Bizə bunu buyurur, bunu çatdırır. Bu gözləmə mədəniyyətini ruhumuzda dərinləşdirmək və ona heç vaxt laqeyd yanaşmamağımız üçündür. Bizi ölümə hazırlaşmağa, bu bilirs nəyə bənziyir? Bizi ölümə hazırlaşmağa və hər an Allahla görüşməyə çağırdıqları kimi, biz də onların qiyamçısının Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhuruna və görüşünə hər an hazırlaşmalıyıq. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ən gözəl möizə ölümdür, ölümü hər gün xatırlamaq lazımdır, zuhur da onun kimi bənzətmə.
ki, mümin hər daim intizarda olmalıdır. Ölüm qəflətən gəlir. Heç birimiz yaxın vaxta ölməyəcəyəm demirik. Bu kimi ibarələr işlətmirik. Daha doğrusu, filan müddətdən sonra öləcəyəm də demirik. Vaxt təyin eləmirik də ölüm üçün. Filan müddətdən sonra öləcəyəm bu kimi ibarələr demirik. Eləcə də qiyamçının da zuhuru qəfil gələcək və biz daim intizarda və hazırlıqlı qalmalıyıq. Zuhuru uzaqdır və bizim dövrümüzdə deyil, zuhuru hələ neçə illər var, bu kimi ibarələr işlətməməliyik. Ki, Əhl-i Beyt sirəsindən kənardır bu kimi ibarələr. Bu bir çox rəvayətlərdə Peyğəmbər ailəsindən zikr edilmişdir. O rəvayətlər arasından biri də İmam Zaman Əncəranlahu Teala Fərəcəhu Şərifin Şeyx Müfid Rəhmətullahi Aleyhə yazdığı məktubdakı ibarələrdir. Ki, İmam Aleyhisselam Şeyx Müfidə yazır. Ki, o uzundur, bizə lazım olan hissəsini çıxarmışam. Əgər şiələrimiz onların, Allah onları itaətinə müvəffəq etsin. Onların öhdəsində olan əhd peymana vəfalı olmaqda qəlbləri birlikdə olarsa, bizimlə görüşmək xoşbəxtliyi onlar üçün yubanmaz, İmam Aleyhisselam buyurur. Əgər bu xüsusiyyətdə olsa, bizimlə görüş o qədər də gec deyil. Haqq mərifət və bizə olan doğru tanıma ilə bizi müşahidə etmək səadəti tezləşər. Bizi onlardan uzaq tutan nədir bəs? İmam Aleyhisselam buyurur, bizi ağadan uzaq tutan nədir? Onların etmələrini bəyənmədiyimiz və onlara layiq bilmədiyimiz əməllərinin bizə gəlib çatmasıdır. Bu məktubdan sonra oxuyacağım bu ayəyə diqqət yetirək. Onlar özlərinə edilmiş, Ənam surəsi ayə 44-dür. Onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman, bu məktubdan sonra bununla bir dənə əlaqələndirək. Onlar özlərinə edilmiş xəbərdarlığı unutduqları zaman hər şeyin qapılarını onların üzünə açdıq. Özlərinə verilən şeylərə sevindikləri vaxt isə onları qəflətən yaxaladı və onlar naümid qaldılar. Ənam surəsi ayə 44. İmam Baqir əleyhissəlam bu ayənin təfsirində buyurur. Yəni, qiyam-ül məhdi. Əccəlallahu teala fərəcəhu şərif. Yəni, qəflətən yaxaladıq və onlar naümid qaldılar. Yəni, İmam Məhdi Əccəlallahu teala fərəcəhu şərifin qiyamıdır. Qiyam etməsidir. Peyğəmbərdən oxşatma gəlir ki, bu qiyamət məsələsinə İmam Zaman Əncəlallahu Teala Fərəcəhu Şərifi bənzətmə məsələsi var ki, uzun bir hədisdəndir. Peyğəmbər buyurur ki, İnnəmə məsəluhu kəməsəli sa'ə. Onun məsəli İnnəmə ilə gəlir ki, budur bundan qeyri deyil ki, İmam Məhdi Əleyhisselamın məsəli qiyamət saatinin məsəli kimidir. La tətikum illə bəxtətən. O sizə qəfildən gələcək. Yəni, hər daim ona hazır olmalıyıq. Qur'an-ı Kerimdə buyurulduğu kimi, Zuxruf 66, yoxsa onlar özləri də hiss etmədən qiyamət saatının qəflətən başlarının üstünü alacağını mı gözləyirlər? İmam Aleyhisselam, İmam Sadıq Aleyhisselam bu ayənin təfsirində buyurur, Hiyə sa'atul məhdi aleyhissalam tə'tihim bəxtətən. O, İmam Məhdi aleyhissalamın zuhurunun vaxtıdır ki, sizə qəflətən gələcək. Peyğəmbər Ali Peyğəmbərə sələvat edir. Allahümme salli ələ Muhammed və Ali Muhammed. Sonda bunu qeyd edək ki, əzizlər, bitirirəm. Baxız, çoxumuzun problemi bilirsiniz nədir? Gündəlik əməl cədvəlini düzgün nizamlamamağımızdadır problem. Müşkül bundadır. Əgər beynə aid bir analiz edən cihaz olsaydı, beynin içindəkiləri görmək üçün, bizim beynimizdə nələr olduğunu görə bilsəydilər, beynimizdə ən başda bizi nələrin məşğul etdiyini görərdilər.
O şeylərin doğru olmasına baxmayaraq, həyata dair gündəlik işlər, ailəyə vaxt ayırma və s. bu kimi şeylər görərdilər. Dünyəvi müxtəlif gedişatlar ki, bunlar əslində çox uzun işlərdir ki, bizim beynimizi məşğul edir. İnsanın qəmləri var, baş verənlər onu məşğul edir və həmçinin insanın gündəlik rutinləri də var. İnsanı təəssüflənərək bu kəlməni deyirəm ki, çox əhəmiyyət verdiyimiz işlər var ki, beynimiz bununla məşğuldur. Əslində, bir o qədər də faydası yoxdur. Hansı ki, onlar arasında Höccət ibn-il Həsən Əccəlallahu Teala Fərəcəhu Şərif yoxdur. Əgər olsa belə, bəlkə də sonuncu yerdədir. Yəni, insanın zəhni daha çox dünyavi işlərlə məşğuldur. Adətən ki, belədir. Neyin ki, o hər sabah yuxudan duran kimi özünə deyir ki, mən bugün zəmanə imamına xidmət üçün birinci növbəli nə etməliyəm və yaxud mənə nə vacibdir ki, onun gəlişinə zəmin yaratmağa. Gərək günlük ediləsi şeyləri qeyd edin. Ta ki, İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifə yaxınlaşam və bundan sonra digər işlərimə yönələm, dünyavi işlərimə qayıdam. Əgər hər bir şəxs bu yolu düşünərsə və zəhni zəmanəsinin imamından başqa şeylə məşğul olmazsa, məsələn, zərurətdir ki, mən sağlamlığımla məşğul olum və ailəmlə məşğul olum. Çünki bunlar da mənim boynumda vəzifə olan işlərdəndir. Və yaxud, məsələn, zəruridir ki, mən bugün Allahdan ruzi istəyim və iş dalınca gedim. Bu dediklərimizi zəruriyyət haşiyəsində, mötərizəsində qərar veririk. Lakin varlığım ki, imama məxsusdur. Yaranma səbəbim ki, imama məxsusdur. Fikrim və məqsədlərim yalnız imama məxsus olmalıdır. Və necə mən yer üzünü imamımın zuhuru üçün hazırlamalıyam, bunları düşünməliyəm. Ki, zəminə nə cür yarada bilərəm? Ki, o tez gəlsin, onun ayağının altından nə cür tikanları təmizləyə bilərəm? Əgər biz hamımız bu mənəviyyatda olarsa, imamı görüb təbərrük etməyimiz çox çəkməz ki, həqiqət budur. Lakin bu çox üzücü və xoşa gəlməz bir gərçəklikdir. Məcbur etiraf edirik ki, o kəslər ki, deyirlər, imamımız Höccət ibn-il Həsəndir, Əcəlallahu Teala Fərəcəhu Şərif. Gərçəklik isə şahiddir ki, imam əleyhissəlam ən sonda düşündükləridir. Çünki dünya bizi zəmanəmizin imamından çox uzaqlaşdırır. Bu pis gerçəkliyə qarışdıq və buna görə də çoxumuz imamı görməkdən məhrum olduq. Allah zəmanə imamının zuhurunu təcil eləsin, inşallah. Hər kimin nə müşkülü varsa, tezliklə imam zaman hörmətinə aradan qaldırsın, inşallah. Əsgərlik xidmətində olanların tezliklə səhih və salamat öz ailələrinə qaytarsın, inşallah. Bu məclisdə eləşən hər kimin nə müşkülü, müşkülatı varsa, onları imam zaman hörmətinə tezliklə Allah mütəal həll edib yerinə qoysun, inşallah. Zəmanə imamının salamatçılığına, nazənin qəlbinin şadlığına və zuhurunun təcilinə sələvat edir. Allahümme salli ala